Ve artık Megam yetişip biz onu stüdyomuzda salamlayırız. Hoş geldik. Sabahınız hoş hayırlı olsun. Sabahınız hayırlı olsun. Good morning. Good morning. Thanks largely for coming. Salam. Hoş geldik. Salam dostlar. Oho. Hello. Uşağınızı görmeye. Deməli, uşaqlıqdan o Azərbaycanda olduğum müddətdə, Bakıda olduğum müddətdə o Azərbaycan dilinin incəliklərindən, Azərbaycan dilinin qrammatikasından müəyyən şeylər yadında qalıb bizi başa düşdük. So, they asked that okay, when you used to live here, when you were young, do you still remember the, some Azerbaijani words, some Azerbaijani sentence, the way of saying? Of course, a little bit, but I can't speak. When I used to live here, I already spoke a little bit Azeri when I was going to the store, to the shop or something. So they couldn't recognize that I'm not Azeri, but I forgot everything. I know some words. Deyir, mən Bakıda yaşayanda, mən artıq Azərbaycanla danışa bilirdim. Mən dükana və yaxud insanlarla görüşəndə, yolda, mən onların Azərbaycan dilində biraz da olsa danışa bilirdim və insanlar məni Azərbaycanlı olub-olmadığımı bilə bilmirdilər. Və 20 ildən sonra yenidən Bakıdasınız. Xoş gördük sizi və biz söhbətə elə aludə olduq ki, Orxan Nəbiyevi təqdim etməyi unutdum. Siz də xoş gəlmişsiniz. Çox sağ olun. And after 20 years, welcome again to Baku. Thank you so much. I'm so excited to be here. So excited because it's my musical home. It's the place that I also as a person and also as a musician I developed here, so it's a big honor to come back here after 20 years with my music and my show. Mən Bakıda olmağıma, mən burada olmağıma çox həyəcanlıyam, çünki bura mənim musiqi evimdir. Mən burada inkişaf eləmişəm və 20 il sonra mən bura öz musiqi işlərimlə yenidən gəlməyə, yəni mənim üçün çox böyük şərəfdir bu. Yəni, bir qədər də konkretləşdirək, gəlişinin səbəbi yoxdur, musiqi işlərindən söhbət açdı. Vurğulayaq ki, böyük bir layihə ilə təşrif buyurub Azərbaycanımıza. Heydər Əliyev Sarayında möhtəşəm bir konsert proqramı artıq gerçəkləşdi ki, biz təbrik edirik bu uğur münasibəti ilə. Təbrik edirik. And they congratulate you because of you came here to Baku with a big project and the concert of in the Heydər Əliyev Palace. So they wish their congratulations to you. Çox sağ ol. Əslində, Azərbaycan izləyicisi, sənət sevəri Markı çoxdan gözləyirdi. Bəlkə də yubanmısınız, gecikmisiniz, Mark? They said like Azerbaijani citizens, Azerbaijani music lovers were waiting you for a long time. It's that you came a little bit late to Azerbaijan. I'm so happy to be here at last. I get so much inspiration and learn so much beautiful things from Azeri people as respect and beauty. And so I'm so honored to be here and to meet my audience at last. Mən nəhayət ki, gələ bildim və Azərbaycan mənim üçün gözəllikdir. Azərbaycan izləyicisi mənim üçün ilham mənbəyidir və mənim üçün çox böyük bir şərəfdir yenidən burada olmaq. Təsəvvür edə bilərik ki, yaradıcılığında bu necə əks olunacaq? Gəlin bir qədər tarixə ekskurs edək, bəlkə də bu haqda məlumatı olmayan tamaşaçılar üçün incəlikləri işıqlandıraq. Yox, yaxşı budur ki, elə Mark özü bu haqda bəhs etsin. They ask about Kamacha derslerinden danışını yəqin ki, hə? About your story from the first year Kamacha lessons or how you've been introduced to Kamacha and from your first steps in the learning of Kamacha. So, I was studying an instrument that's called Saz, Baglama, and it was in Greece, in the house of Ros Dali. And one morning I woke up and I hear some voice that I always, since ever, was hearing inside myself. It's like was the voice of my soul. So I woke up from my bed and I asked my teacher, Ros, what is it? And he told me, this is Kamanche and this is Habil Aliyev, and it's Mugam Baiti Shiraz. I was enlightened. I called my parents. At home I was 16 years old. And I told my father,
about this experience, about this instrument. I have to find Comanche. So he told me, he told me that my grandfather was a Comanche player. What was his reaction in that time? He was very happy because it's his grandfather that used to play Comanche, and now his son found it somewhere far from home. So my parents supported me and found me the best teacher for Comanche in the world, the biggest master, Adalet Vazirov. So I came to Azerbaijan when I was 17 years old. If you let us to translate. Okay. Ve 16 yaş olanda Yunanistan'a gedir, Türk sazı, bağlamada ifələməyi öyrənmək üçün. Ve bir gün səhər səs eşidir, CD yazısı. Ve eşitdiyi səs özündə aşkarlıq, bu səsi bu özündə, öz ruhunda daşıyırmış. Ve bunu bilmirdi, aşkar edə bilmirdi. Ve bunu aşkarlayandan sonra soruşdu ki, öz müəllimindən soruşur ki, bu kimdir? Müəllimi deyir ki, bu Habil Əliyevin Bayatı Şirazıdır və bu Azərbaycan muğamıdır. Və o dəqiqə atasına zəng vurur və deyir ki, bəs mən belə bir şey kəşf eləmişəm də. Yəni, bu nə olan bir şeydir? Atası da deyir ki, burada sən... Burada mən sual elədim, onun reaksiyası nə idi? Və cavab isə... Buyurun. What was your reaction when you heard the Comanche, the first? Gelebildiniz undacağı onu. I don't know how to say it, but all my hairs, everything was like standing. I was like, dikləri biz olmuşdu. I couldn't sleep for a week. Bir həftə yata bilməmişdi ondan sonra. So, amma bəlkə, özür istəyirəm, genlər də öz sözündür. Bəli, təbii ki, onun ulu babası, deməli, atasının babası idi. Aha, atasının babası. Atasının ulu babası sayılır və o atası işlərinə çox sevindi, deyir ki, mənim babam bunda if eləyirdi. Və bu səndə özünü bir üzə verdi. Və ondan sonra atası bunun üçün dövrün ən yaxşı müəllimi sayılan Ədalət Vəzirovu, Azərbaycanın böyük sənətkarını, onun müəllim kimi tutur və o 17 yaşında Bakıya köçür. Bu həmin Habil Əliyevin marka hədiyə elədi kəmançada, yoxsa başqa kəmançada? That's a kəmança, the gift from Habil Əliyev, or it's another one? It's another one, I'm keeping that one at home now. Deyir ki, onu evində saxlayır. Elə isə o ruhunun... O dərinliklərindəki o sevgini, o kəmançanın dilindən dindirsin. Would you be so kind and show us the spirit of this kəmança? Yeah, of course. Həmin ruhu bizə nümayiş etsin. Özünün ruhu olacaq kəmança. Bəli, bəli, özünün ruhu. Thank you.
Teşekkür ederim. Sen dikkat edersen ifa zamanı tam farklı bir insanıydı sanki bizim Bəli. Karşımızda. Bəli. Sanki tamam başka bir insandıydı. Özünü reallaştırmak için müəyyən deyək ki istiqamətlər axtarıb ama axtardığını tapdıqdan sonra artık rahatdı. Çünkü bütün enerjisini, bütün sevgisini bu alete verir. O kemancaya elə sevgi nəzərlərindən, elə sevgi dolu gözlərindən baxır ki, baxışlarından baxır ki. They said like that when the person is in the searching, he's always excited. But when the person found what he's looking for, he gets calm and he puts his energy to think what he loves. And when you play it, they notice that you, how you look to kemanche, how you love it, and you express your pure love. And you get calm, and that means that you found what you're looking for. Bu baxımdan çok hoşbəxt insandır. And you're a very happy person. You should be the happy person because you found what you were looking for. I'm happy. And also music, it's like you found what you're looking for, but music, it's like sea. It's like the sky. It's never ending. So the musician that said, I found, that's it, I'm okay. Is like stop to developing and there is no standing in the place or you're going forward or you're going back. So music, it's never ending. It's like the sea. It's like you go to swim. You swim very close to the beach to not go far because it can be dangerous to go very far inside the music. So it's one life, it's not enough to live music. Yeah. Ama bir ki diğer taraftan da Mark qeyd eləyir ki, kim deyirsə ki mən artıq tapmışam. O artıq sondur. Bu artıq sondur, bu düzgün deyil. Çünki musiqi dəryadır, musiqi dənizdir və musiqiyə girdikcə onun sonu bitmir. Bəli. Səma kimidir, fəza kimidir, dəniz kimidir. Amma elə bir şeydir ki, insan o dənizə girəndə o hər bir zaman sahilin yanı ilə üzür. Və qorxur dərinliyə, uzağa getməyə. Və musiqini kəşf eləmək üçün, musiqini aşkar eləmək üçün bir ömür azdır. Ona görə hər zaman musiqini özündə də axtarışlı olmaq lazımdır. İcazənizlə istərdik sizdən daha bir ifa xahiş edək. Ər çox yorulmamışsa.